federal təhlükəsizlik xidmətinin otağına apardılar və mənə bir kağız verdilər. O kağız da təsadüfən yanımdadır. Və o kağıza çox gülməli bir şəkildə bir səbəb yazdılar. Hansısa maddənin hansısa məcəlləsini pozduğuma görə 10 aprel 2069-cu ilə qədər Rusiya Federasiyasına gəlməyiniz qadağandır. Şəkildə mənə bir kağız verdilər. Və beləcə mən Rusiyanı tərk edirəm. Bugün tam bir həftə, tamam olur. Rusiya Federasiyası jurnalist Van Abbasovun ölkəyə daxil olmasına 50 illik qadağan qoyub. İndi sözümü qısaca olaraq yetinləşdirmək istəyirəm və sizin suallarınıza cavab verəcəm. Mən sadəcə olaraq bir məqamat oxumaq istəyirəm. Mən Rusiyada fəaliyyət apardığım sırada mənim çox böyük bir arzum var. O arzum nədən ibarət idi? O arzum ondan ibarət idi ki, Rusiyada vahid bir diaspora olsun. Bir diaspora idarəsi qurulsun və diaspora rəhbərliyi olsun. Və bu diaspora rəhbərliyinin ətrafında biz ona öz aramızda xalq dilində aqsaqqal deyirik. Bu aqsaqqal ətrafında Rusiya Azərbaycanları birləşsin və Azərbaycan Respublikasının dövlət səviyyəsində Rusiya Federasiyasından tələblərini bir Rusiya vətəndaşı olaraq, Azərbaycan əsli Rusiya vətəndaşı olaraq Rusiya hakimiyyətindən tələb etsinlər. Çox təəssüf olsun ki, mən öz fəaliyyətlərim sırasında buna nail ola bilmədim. Bir diaspora quruculuğu, hər hansı bir şəkildə bir vahid diaspora quruculuğunda bir müvəqqiyyət qazana bilmədim, yarıda qalı işlər. Onun üçün mən burada bütün o insanlar var ki, qadağan olmasına baxmayaraq, bütün necə deyənlər, o məhdudiyyətlərə baxmayaraq, heç kimsədən heç bir icazə almadan küçələrə çıxıb, Kremlin qabağına toplanıb. Jurnalist Fuad Abbasovdan daha çox bir Azərbaycan vətəndaşının azadlığa çıxması üçün tələblər eləməsinə görə çox təşəkkürümü bildirirəm. Eyni zamanda Azərbaycan Respublikasının masalələrdilər, şayələr, o qədər detay söhbətlər ortaya çıxdı ki, mən onları burada qeyd eləmək istəmirəm. Vəkillər arasında bir münaqişə çıxdı. Rusiyada yaşayan Azərbaycanlı diaspora nümayəndələri çıxıb Fuad Abbasovu həbs eləməkdə öz iştirakı olduqlarını bir qürurla bildirdilər, sanki çox böyük bir iş görmüşlər kimi. Ondan sonra bizim problemli qonşularımızın bəyanatları oldu. Sanki bu Azərbaycan diasporasının daxili necə deyərlər, kreslo münaqişəsinin nəticəsində Fuad Abbasov ora gəlir. Mən bunların hamısına toxunmaq istəmirəm. Mən sadəcə can atırlar. Və bu sırada heç kimsəyə asılı olmayan, müstəqil mövqə sərgiləyən, heç kimsəyə bir hesabat verməyən, heç kimsədən icazə almayan və heç kimə bir asılı olmayan bir jurnalist çıxıb bunların planlarını pozur. Və bu sırada bunlar bir məqam axtarırlar ki, elə bir məqam yaxalasınlar ki, sanki Rusiyada yaşayan Azərbaycanlıların problemləri nəticəsində bu jurnalist həbs oldu. Amma mən sizi inandırıram, mənim bu düşmanlarımıza qarşı elədiyim çıxışlarından sonra hər dəfə hədə qorxu gələrək biz səni tutduracaq, biz səni prokuraturaya şikayət edəcəyik, sən millətlərarası münaqişə yaradırsan Rusiyada, yəni millətlərarası münaqişə dediyimizdə Azərbaycan və erməni xalqları arasında sanki münaqişəni mən yaradıram şəklində şikayətlər dönərək biz səni həbs elətdirəcəyik və ölkədən xaric edəcəyik şəklində çox sayıda təhdidlər alır. Və bütün bunların hamısı Rusiyada yaşayan Azərbaycanlı diaspora problemləri sırada meydana gəldiyi zaman həyata keçirilməsi də bunların planının bir hissəsi oldu. Nə oldu? Bunlar sanki mən orada Azərros və ya da Azərmos adlı təşkilatlarla mübarizə apardığım sırada tutuldum və sanki bu onların sifarişiymiş kimi qəlmə verildi. Əsla elə deyil. Rusiyada yaşayan Azərbaycanlıların Rusiyanın devlet səviyyəsində hüquq mühafizə orqanlarına təsir göstərməyə heç bir şansı, imkanı və şəraiti yoxdur. Bunu bizim düşmanlarımız sifariş elədi, bütün ödəmələrini, sponsorluğunu üzərinə götürdülər və həyata keçirdilər. Şükür Allaha ki, mən bugün buradayam, sizinlə bərabərəm, vətənimdəyəm, Bakı şəhərindəyəm. Əlbəttə ki, suallar olacaq, suallara məmnuniyyətlə cavab verəcəm. Mənim ən başlıca arzum, istəyim öz fəaliyyətlərimə misrat edə olaraq devam eləmək
internet olduğu hər hansı bir məkandan mən fəaliyyətlərimi davam edərəm. Ən böyük arzum da müstəqilliyimi itirməmək, olduğu kimi fəaliyyətlərimi davam edərək və inşallah da bu şəkildə olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Suallarınız varsa, buyurun, suallarınızı verə bilərsiniz. Təşəkkür edirəm, kanalı Gülnaz göndərdim. Buyurun, Gülnaz. Fatih, Moskvada sizə qarşı təziklər olanlar siz saxlanmalıdır. Eləcə də aeroporta gətirilib havalimanına geri qaytarılandan sonra sizin müdafiənizi həm Azərbaycanda, həm Rusiyada yaşayan Azərbaycanlar tərəfindən mobil şəkildə quruldu və bunun da daha çox Azərfreedom izləyəcəyi oldu. Bakıya gəldikdən sonra Diaspora Komitəsi sizinlə görüşdümü və sizin başınıza gətirilənlərlə bağlı hər hansı bir dövlət səviyyəsində tədbir görüləcəkmi? Birinci növbədə təşəkkür edirəm bütün internet izləyicilərinə, hansı ki, istər Azərfreedom kanalı vasitəsilə, istər Misra TV vasitəsilə, istər digər kanallarla jurnalist Vlad Abbasovun azadlığa çıxmasını tələb etmək üçün nəhayət ki, Moskva küçələrinə çıxdılar. Və bu çox əlamətdar bir hadisə oldu, çünki Azərbaycan dövlətinin nota göndərməsi, Rusiyada yaşayan Azərbaycanlıların küçəyə çıxması ilə birləşdiyi sırada Rusiya hakimiyyəti tədricin oldu. Bir də ayrıca hər kəsin xəbəri var ki, İlya Qalunov deyilən bir Rus jurnalist tutulub, sanki uyuşturucu narkotik maddələrdən 20 il həbs cəzasına məhkum edilmək əvəzinə ictimaiyyətin qarşı çıxması ilə azadlığa bıraxıldı və bunun da nəticəsini iki Rus general daxil işlər orqanlarında əhsəl etdi. Və mənə elə gəlir ki, həm Azərfreedom kanalının, həm digər kanallarının ictimai etirazı nəticəsində Rusiya hüquq mühafizə orqanları, Rusiya hakimiyyəti baxdı ki, artıq bu məziyyət ictimailəşib və buna müqavimət göstərməyin mənası qalmıyor. Onun üçün mən hər kəsə buradan təşəkkürümü bildirirəm. Ayrıca olaraq dövlət səviyyəsində hər hansı bir görüşmələrə gələndə nə Azərbaycan Diaspora Komitəsi, nə də digər dövlət orqanları ilə hər hansı bir görüşmə olmuyor. Sadəcə olaraq Mətbuat Şurasının rəhbərliyinə öz minnətdarlığımı bildirmək üçün görüşmə keçirmişəm. Çünki mən orada olduğum sırada Rusiya Jurnalistlər İttifaqının rəhbəri Vladimir Salavyova bir etiraz məktubu göndərib buradan bizim Mətbuat Şurasının rəhbərliyi və Azərbaycan vətəndaşı, Azərbaycan əsilli jurnalist Vlad Abbasovun azadlığa çıxması üçün Rusiya Jurnalistlər İttifaqından tələb olunub ki, siz də jurnalistsiniz və necə ki, İlya Qalunova sahib çıxdınız, onu azadlığa çıxdınız, eyni şəkildə Fuad Abbasova sahib çıxın və onu azadlığa çıxarılması üçün nəsə bir tələb edin. Eyni zamanda, yəni, ağlıma gəlmişkən deyirəm, çünki sual dövlət orqanlarına ilaqa qədər oldu, mən təcrübəxanada saxlanıldığım sırada Rusiya İnsan Hakları Komitəsinin rəhbəri Maskalkova tərəfindən bir adam göndərildi yanıma və dedi ki, Elmira Süleymanovanın tələbi üzərində bizə gəlmişik və sənin burada necə saxlanıldığını, hansı şərtlərdə saxlanıldığını, təzyiq olub-olmadığını görmək üçün gəlmişik. Buna da bizə Rusiya İnsan Hakları Komitəsinin rəhbərliyi istəyir. Mən yenə də fürsətdən istifadə edərək Elmira Süleymanovaya buradan təşəkkürümü bildirirəm. Eləcə də Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Hacı Allah Şükür Paşazadə öz bəyanatı ilə Rusiyanın dini rəhbərliyinə müraciət edərək Rusiyada Azərbaycanların və qardaş Türkiyə xalqının müdafiəsini aparan və öz sözünü rahat bir şəkildə dediyi üçün həbs olunan jurnalist Vlad Abbasovun azadlığa çıxarılması üçün bir tələb etmişdi. Ona da mən buradan təşəkkürümü bildirirəm. Ondan sonra millət vəkillərimiz adlarını tam xatırlamaya bilərəm, amma bilirəm ki, millət vəkillərimizə istər Milli Fazil Mustafa Bəyli Millət Məclisində çıxışlarında, istər sosial şəbəkələrdə çıxışlarında Rusiya dövlətinə bir sanki bir ultimatum göndərərək Azərbaycan vətəndaşı, Rusiyada yaşayan Azərbaycan vətəndaşı jurnalistin sərbəst buraxılması üçün tələblər edəmişlər. Mən yenə də təkrarlayıram, baxın, burada ən böyük qələbəmiz nədən ibarətdir? Mənim fikrimcə, ən böyük qələbəmiz Azərbaycan dövlətinin səfirlik səviyyəsinə Rusiya Xarici İşlər Nazirliyinə göndərilmiş tələbini ictimaiyyət tərəfindən tələb olunmasıdır.
Bu çox vacibdir. Mən istəyərdim ki, bundan sonra da Rusiyada yaşayan Azərbaycanlılar istər diaspora quruculuğu çərçivəsində, istər öz aralarında qurmuş olduğu başqa icma təşkilatları səviyyəsində Azərbaycan dövlətinin Rusiyadan tələblərini orada vətəndaş cəmiyyəti olaraq tələb etsinlər. Bu çox vacibdir. Jurnalist Fuad Abbasovdan başladıq, əsla və əsla bunu orada saxlamaq olmaz. Əgər gələcəkdə istər işgal olmuş torpaqlarımız olsun, istər oradakı Azərbaycanlıların haqları olsun, nə olursa olsun, buradan bir tələb gəldiyi zaman oradakı Azərbaycanlılar onu dəstəkləməlidir. Bu çox vacib bir məqamdır. Buyurun, suallarınızı verin. Tamam, bir tamam olmaq üçün içirəm. Buyurun. İlk növbədə tamamını çalışmam, sizi vətəndə görməyə. Çox sağ olun. Sualım belə olacaq, siz də qeyd etdiniz əhvalı namaz bunu gördünüz barədə. Sizin həbsinizdən bir ay müddətindən sonra reaksiya verən Mətbuat Şurası ilə görüşməyi hansı zərurəti var idi və bir də həmin görüşdə hansı məsələlər müzakirə olundu? Mən sualım məlumdur ki, Mətbuat Şurası burada gördüyünüz çox jurnalistlərin peşə fəaliyyətini yerinə yetirərkən həbs olunmasını gözləmiş. Birinci növbədə mən sizə onu deyim ki, mən bir jurnalist olaraq Azərbaycanda türklərli bir deyim var. Muhatabım kimsə, onu da görüşürəm. Mən muhatabım mətbuat şurası. Yəni, mən burada hər hansı bir mətbuat orqanı ilə heç bir əlaqəm yoxdur. Hətta Rus səfir Bakıyevnikov məncə öz bəyanatında bildirmişdi ki, o jurnalistin hər hansı bir mətbuat orqanına aid olduğunu təsdiq edən bir sənədimiz yoxdur və heç bir mətbuat orqanı qalxıb demir ki, indiyənə qədər o bizim jurnalistimizdir. Jurnalist freelancer ola bilər, jurnalist blogger ola bilər, hətta Rusiyada həbs olunmuş və çox geniş ictimai rezonansa səbəb olan məsləkdaşın da heç bir yerdə işləmirdi, o freelancer idi. Onun üçün hər hansı bir yerdə işləməyə bir məcburiyyətimiz yoxdur bu müasir jurnalistlərə. Və mənim muhatabım olan kurum Mətbuat Şurasıdır. Mən də Mətbuat Şurasının yayınlamış olduğu bəyanata bir iadə-i ziyarət olaraq gedim onunla görüşmək istəyim oldu və təşəkkürümü bildirdim. Çünki ondan başqa mənim bu problemin əlaqədar bir mətbuat orqanı dövlət səviyyəsində çıxış eləməmişdi. O ki, qaldı sizin sualınıza Azərbaycanda mətbuat azadlığına hər hansı bir şəkildə müdaxilə var, burada vətəndaş cəmiyyətində problemlər var və s. və ilaxla. Mən Rusiyada 21 il yaşayıram. 21 il. 1998-ci ildə Türkiyənin İfas Haber Ajansının Moskva bürosunu qurmaq üçün oraya gedmişəm İstanbulda. Azərbaycanda olan prosesləri mən sadəcə sizin kimi sosial şəbəkələr mətbuatdan alıram. Və burada olan prosesləri sadəcə bura gəlib yaşayıb görüncə hər hansı bir şəkildə müdaxilə edib və yaxud da etirazımı bildirə bilərəm. Rusiyada yaşayaraq Azərbaycanın daxili problemlərinə, mətbuat, söz azadlığı problemi müdaxilə eləməyin ən azından jurnalist etikasında düzgün olmaz. Onun üçün hər gecikmiş müddət deyilmiş məsələ ilə bağlı olan məsələ. Gəlin belə eləyək, hörmətli 13-cü kanal müxbiri, sualınıza yenə cavab verəcəm, amma digər jurnalistlərə də hörmət eləyək, məsləkdaş olaraq etikamızı qoruyaq və bir sual verək, hər kəsən hər şeydən bir sual çərçivəsində. Mənim üçün şəxsən fərqi yoxdur. Bir ay sonra mı, bir gün sonra mı, yenə deyirəm, 4 gün ərzində mənim orada olduğumdan heç kimin xəbəri olmadı. Çünki o sifarişi verən çevrələr tələbi vardır ki, heç kimə, heç nə deyirəm. Çox özür istəyirəm, burada olan bütün mətbuat orqanlar sizin həbs olduğunuz ilk günlə bunu aləmə car çəkib və ola bilməz ki, mətbuat şurasının bundan xəbəri olmuyor. Yəni, biraz real olaraq, xarş edirəm. Gəlin, real olaq, mən sizi real olmağa çalışıb çağırıram. Buyurun, sizi dinləyirəm. Tamamlayan Fuad Bəyə və sizin azadlığı da Azərbaycan vətənində olmağa görə deyək, çox sevinirik və sizə buna görə özün təqdimi rəsmi aydınlığı da yəqin ki, biz bir rəsmi xəbər, rəsmi xəbərlərini də az saytını başlayıb bilərəm. Fuad Bəy, mən sizin valideynlərinizə göz aydınlığını verirəm və sizin buna gördüyümə çox sevinirəm, çünki biz həqiqətən də sizin orada həbsinizlə bağlı çox təlaş keçirdik, burada mətbuat konfrans oldu, biz orada çıxış elədik. Yəni belə, mənim sualım belədir ki, orada siz dediniz, göstərdiniz sizin həbsinizdə Rusiyada düşmənlərinizin ən böyük yeri var. Mən konkret olaraq Rusiya tərəfindən, böyük vəzifəli insanlar tərəfindən, yəni məmurlar tərəfindən kimin əli var, onu bilmək istəyirəm. Bir də Türk tərəfindən sizə orada dəstək olan oldu mu və ya? Birinci, mən sizə təşəkkürümü bilirəm, çünki 2016-cı ildə Azərbaycana
gəldi mətbuat konferansı, yəni bu zalda mətbuat konferansı keçirdiyimiz sırada mənim açıqlamalarımı yayınlayan ilk səhifə sizin səhifəniz olmuş, onu görürsünüz, təşəkkür edirəm. O ki, qaldı Türk səhifliyindən başlayayım. Türk səhifliyindən heç bir dəstək və ya hansı bir etiraz, hansı bir münasibət bildirilməli. Çünki mən Türk vətəndaşı deyiləm. Heç vaxta Türk vətəndaşı olmamışam. Türkiyədə sadəcə olaraq universitet olmuşam və 5 yıllık həyatından sonra Moskvaya gəlmişəm. O millət vəkilləri ki, çıxıb deyirlər, biz Fuad Abbasovu müdafiə eləməyə məcbur deyilik, çünki o Türk vətəndaşıdır. Ona çox böyük bir səhv edirlər. Çünki Azərbaycan əsilli hər hansı bir vətəndaşımız, istər Rusiya vətəndaşı olsun, istər Türkiyə vətəndaşı olsun, istər Amerika vətəndaşı olsun, Azərbaycan ona sahib çıxmalıdır. Və vətəndaşlıq əlində olduğu pasport buna mane olmalı deyil. Mən həmişə Azərbaycan vətəndaşı olmuşam, heç vaxt vətəndaşlarımı dəyişməmişəm. Ona görə də Türk vətəndaşlığı, Türk səhvliyinin mənə hər hansı bir şəkildə rəsmi olaraq müdafiə eləməsi bu diplomatik etkanın kənarına çıxar. Hətta Azərbaycan səhvliyini mənim orada olduğum sırada Rusiya Xarici İşlər Nazirliyindən orada göndərməsi bu diplomatik qaydaların üstündə bir fəaliyyət olur. Belə bir fəaliyyəti aparmağa Azərbaycan səhvliyi də məcbur deyildi. O ki, qaldı sizin konkret adlar dərbəyədə sualınıza. Mən heç bir şey, heç kimsədən gizlətmirəm. Mən orada olduğum sırada, siz bilirsiniz, orada müəyyən məlumatlar gəlir və məlumatları da verən adamlar güvənli adamlardır. Mənə belə bir məlumat gəldi ki, Rusiyada fəaliyyət göstərən çox nüfuzlu bir təşkilat var, adı SAR-dır, SAR. Rusiya Erməniləri Birliyi. Rusiya Erməniləri Birliyinin rəhbəri və Rusiya Prezidenti yanında Millətlərarası Komitənin mətbuat katibi Abramyan adında bir adamdır. Hər kəs onu jurnalistlər yaxşı tanıyırlar. Mənə gələn məlumatlara görə bütün bu fəaliyyətləri sifariş edən, onun sponsorluğunu edən, onun sifarişini takib edən, hətta mənim o tutulduğum sırada videonu çəkib rentlərdə yayınlamağın sponsorluğunu edən bütün bunların hamısının başında Rusiya Ermənilərinin rəhbərliyi durur. Və bunların da başlıca səbəbi, bax, o təcridxanada olanda telefonla səs yazısı göndərmişdim, orada da vurguladım. Bunun başlıca səbəbi Rusiyada Azərbaycanların və Türkiyənin mövqeyini müdafiə etmək istəyən digər şəxslərə bir gözdağı vermək, dərs vermək ki, baxın, əgər siz hər hansı bir fəaliyyət aparsanız, sizi Fuad kimi cəzalandıracaq. Amma nəticə olaraq onların planları tamamilə tərs edir. Çünki onların fikrincə, jurnalist Fuad Abbasov 10 gün ərzində heç bir apellyasiya etmədən ölkəni tərk eləməli idi, heç bir ictimai rezonans olmamalı idi və bu məsələ 40 gün uzanmamalı idi. Mənə elə gəlir ki, aeroportdan geri gətirildiyim sırada bu fəaliyyətdə Rusiya Federal Güvənlik, Federal Təhlükəsizlik Xidmətinin də müdaxilə eləməsindən sonra onların sifarişçilərinə də suallar verildi. Siz bunu niyə elədiniz? Məqsədiniz nədir? Və s. və ilə. Mən bundan əminəm. Amma məhkəmə qərarı var. Məhkəmə qərarı həyata keçirilir və biz məhkəmə qərarını Rusiya Yüksək Məhkəməsinə apellyasiya edəcəyik. Bugün mənim vəkilim Teyyub Şərifov tərəfindən bir mesaj aldım və o dedi ki, artıq sənin haqqında alınmış qərar Yüksək Məhkəmə şikayət olunub. Mən sizi inandırıram, mən əgər şikayətim qəbul olunsa da, Rusiya geri qayıtmaq şansı verilsə də mən ora geri qayıtmaq arzusunda deyiləm. Mən internet olduğu dünyanın hər hansı bir yerindən öz fəaliyyətlərimi qəbul edə bilərəm. Onun üçün buyurun, suallarınızı verin. Zabiyyəm, bir dəqiqə. Çox bir dəqiqə, buna birinci sual. Qarabağ əlində gül. Çox hər şey, sırayla. Sizə də söz verin. Çox hər şey. Artıq söz vermiş. Buyurun. Çox hürmətli Fuad bəyəm. Sizi bugün bizim öz aramızda görməyinizə çox şadırsınız. Mən sonra qısa da bakanlıq olacaq. Siz uzun müddət fəaliyyət göstərmişsiniz orada. Böyük sənət dəniz olur. Ağır bir vəzifədir. Bizə çox istərdik ki, bu sizdən əvv müsaadə olunmuş bu sənətləri sizə geri qaytarılmayı. Müsaadələ olunmuş heç bir şey geri qaytarılmayı. Hətta mənim telefon cihazım ilk tutulduğum sırada, yəni
rəsmən oğurlanıb deyə bilərəm. Çünki onu heç bir protokola yazmayıblar. Heç bir raportda qeydiyyatdan keçirib ki, mənim telefonum bunların əlindədir. Telefon dedik, bilirsiniz, elədir ki, hansı ki, orada şifrələr, parollar, telefonda WhatsApp, Viber, hər şey telefondadır. İndi mən vaxtıykən ora şifrə qoymuşum və şifrəsiz heç kimin yəni barmaq izi şifrə, üz necə deyərlər, face control nə deyirlər onu artıq bilmirəm, face ID. Yəni bütün bunları aşıb telefonu açacaqlarına inanmıram, amma indiyənə qədər telefon onların əlindədir. Və heç bir şey qaytarmıyorlar. Baxmayaraq ki, mən artıq buradayım. Mənə qarşı hər hansı bir cinayət işi açsalardı, mən ona geri qayıdıb onların suallarına cavab verəcək heç bir şərait və ya imkanım yoxdur. Amma nədənsə hər şeyi saxlayırlar, heç bir şey geri vermirlər.